Ek elinden tutsam ayağı. Allah da getdim Turan. Aşağı getdim. Ay baba. Ayakları xəstədir. Ayaklarım xəstədir abla, mən ölürəm valla. Bura yıxıldın, bak gözümə bak hələ. Burada yıxıldın. Öpə. Bura təhlükədir, buradan o tərəfə ayağınızı qoymayın, elə siz de bu tərəfə çəkilin. Kimi 5 gündür evinə getməyə yol axtarır, kimi də gedən vaxt yıxılıb, elə yolda qalıb. Bir sözlə gördüyünüz bu məhəllə son 5 gündür tən ortadan ayrılıb. Hər halda indi izlədiyimiz kadrlar bunu deyir. Bura Suraxanı rayonu Zığ qəsəbəsinin Hatəm Allahverdiyev küçəsidir. Daha hanı bunun şoförü? Harda dincəlir, pul kazanmağa gidiyor, böyle ev uçur. 3 gündür siz karşı tarafa geçirdiniz? Yok, yok, pampırcıdıra yolladım, elimden uşaqlarla özümdə qaldım, nəvəmə baxa, baxa mən nə var. Bir neçə gün əvvəl yağan leysan yağışlar ucbatından küçənin kanalizasiya borusu buna tab gətirməyib, partlayıb. Elə ondan sonra məhəllənin qara günləri başlayıb. Əvvəlcə qonşular kiçikdən böyüyə əl-ələ verib, bu problemi həll edəcəyini düşünüblər. Qollarını çırmalayıb işə girişsələr də görüblər, yox, xəndək məsələsi dərin mövzudur. Dərhal iri şəhərlərin su təchizatı xidmətinin Suraxanı rayon üzrə əməkdaşlarını yardıma çağırıblar. Müvafiq qurum əməkdaşlarının gəlişi özünü çox gözlətməyib. Əraziyə gələrək kanalizasiya borusunun əsaslı təmiri üçün dərinliyi 7 metrdən çox olan iri xəndək də qazıblar. Sakinlərin də görüb görəcəyi elə bu olub. Texnikanı da məhəllənin düz ortasında qoyub gedən əməkdaşları o gün bugün görən olmayıb. Qısası, xəndək qazılana dək yaranan vəziyyət hazırki durumun yanında toya getməli olub. 2 gündür burada bu traktor buradadır. Yeyəsi yoxdur. İndi biz bunu kime deyək? Bax, kapısı da bağlıdır ki, açaq bir dənə xaişla bir şoför çağıraq. Gələ bunu heç olmasa dala çəkək, gedək bir dənə ekskavator gətirək, onun suyunu çəkdirək, ay oğul. Sakinlərin məhəllənin bu vəziyyətdə olmasından daha çox qazılan xəndəkdən sonra yaşayış evlərində əmələ gələn iri çatlar narahat edir. Deyirlər, kasıbın olanından bir daxmamız var, o da belə getsə uçacaq. Amma təkcə zərər görən evlər deyil, həm də piyadalardır. Bura yıxıldın, bak gözümə bak hələ. Burada yıxıldın. Əbə, bəbəyin 3 gündür belədir. Zığ qəsəbəsində hökm sürən vəziyyətlə bağlı iri şəhərlərin Birləşmiş Su Təchizatı xidməti ilə əlaqə yaratdıq. Qurumun mətbuat xidmətinin rəhbəri Ceyhun Musoğlu orada işlərin dayandığını etiraf etdi. Su qanal idarələrinin əməkdaşları yağışlardan sonra bəzi yerlərdə yığılan suların qurudulması işinə cəlb olunduğundan bu ərazidə görülən işlər müvəqqəti dayandırılıb, sabahdan etibarən işlər davam etdiriləcək. Sakinlərə lazım olan da vaxtın uzanmamasıdır. Əks halda qızıl payız sərt damarı ilə zığda vəziyyəti nəzarətdən çıxara bilər.